81. ildə Krasnəsəl rayonunda doğulmuşam. 88-ci ildə Bəryabad kəndində orta məktəbə getmişəm. Həmin illəri çox qarışıq xatırlayıram. Məktəbə getdiyim ilk illəri artıq o problemlər yaşanmağa başlamışdı. Düzdür, uşaq olduğumuz üçün hadisələrin nə üçün, niyə olduğunu o qədər də dəqiq xatırlamırdıq. Sadəcə artıq oktyabr aylarından məktəbə getmə davamiyyətimiz belə dəyişmişdi. Yəni məlum hadisələrə görə mümkün qədər gecələr kənddən uzaqda qalmağa, zirzəmilərdə qalmağa başlamışdıq. Yəni o məktəbli çantamla o kitabları gecələr özümlə daşıdığım bugünkü kimi yadımdadır. Atamgil yollarda tonqallar qalayırdılar, nəyisə gözləyirdilər. Mən onları indi özüm üçün izah edirəm, indi böyüklərin danışığından hadisələrin mahiyyətini dərk edirəm. Yəni ki, sonra bir müddət sonra artıq evlər dəyişilməyə başladı. Biz balaca uşaqlar idik, yəni altdan yuxarı hər kəsə baxırdıq. Hər gün nə qədər ermənilərin evə gəlib baxdıqları, sanki ev alveri eləyirlər kimi bir situasiya yaranmışdı. Çox qəribə gəlirdi bizə, yəni evə gəlirdilər, ayaqqabılarla gəzirdilər, evə baxırdılar. Heç bir şey anlamırdıq, təbii ki, nə olacağını bilə bilmirdik. Yəni bu günlər bir xeyli davam etdi, bir ay davam etdi. Atam gildə kənddə idi, babam da kənddə idi. Hər kəsdə bir təlaş var idi. Gecələr paltarla, məktəb paltarından belə yatırdıq. Amma məktəbə getməyi çox istəyirdim və təbii ki, o günlərdə artıq məktəbə gedə bilmirdik. Bu bizə uşaq kimi bir psixoloji təsir eləmişdi. Nəhayət bir gün evimizin artıq dəyişdiyini, yəni bizə bir başqasının gələcəyini, bizim də bir başqa yerə köçürüləcəyimizi dərk elədim. Baz deyilən bir maşın var idi, yəni bir gün o həyətdə dayandı. Artıq mümkün qədər veşləri yığmağa başladıq. Yəni mümkün qədər döşək, yorğan döşək, uşaqların paltarları, məndən də başqa 3 uşaq var idi, yəni qardaşım, bacılarım. Çox soyuq bir hava. Artıq yorğan döşək falan yığıldı. Atamın yəni toyuqları kəsib meşəyə gedəndə kisəyə doldurduğu belə yadımdadır ki, yəni meşədə aclıq olar. Hətta bacım o toyuğu pişirib yeməyi belə istəyirdi ki, ağlayırdı ki, pişirilsin, mən yeyim. Onun yəni ağlamaq səsini kəsmək üçün anam hər cəhdə əl atırdı. Və nəhayət evimizdən ayrıldıq. O günü xatırladığım ən üzücü hadisə Layka adlı qara bir it var idi. Gözümü açandan onu o evdə görmüşdüm. Və onu gözü yaşlı qoyub ayrılmaq oldu. Ayaz əmim kənd sovetinin sədri işləyirdi. O bir müddət qalası oldu və sonra babam, yəni Oruc babam qayıtmışdı kəndə, iti axtarmışdılar. Tapmamışdılar. Məlum ki, yəni bütün evlərdəki itləri öldürmüşdülər. Biz yəni həmin maşınla nənəm, qardaşım, bir də başqa bir əmim qızı, məndən yaşı da olan uşaqlar Şəmkir rayonuna gəldik. O gündə də xatırladığım ən yəni belə yadımda qalan hadisə Şəmkirin Dolanbac yolları var idi. Orada bir qəza şəraiti yaşadığımız belə yadımdadır. Bu əyləci artıq yəni yorulmuş, neçə saat yol gələn babam stres içində. Yəni kənddə çox adamdan belə xəbər yox idi. Kimin nə olacağı da bəlli deyildi. Hara gedirdik bəlli deyildi. O Pereval deyil. O Dolanbac yollarda bir qəza şəraiti belə xatırladığım yadımdadır. Sonra burada belə babam həmişə oturur deyirdi ki, şükürlər olsun ki, yəni mən o hadisədə balalarımı itirmədim. Şəmkirə gəldik və həmin gecə daxil olduğumuz evləri belə xatırlayıram. Yəni təsəvvür edin ki, evlərin istisi belə soyumamışdı, sobalar yanırdı. Stolun üstündə körpə uşağın soskası, südü belə var idi. Yəni necə onlar da öz isti yuvalarını qoyub getmişdilər, bunun özü də bir üzücüydü. Və anlaşmalara görə hər kəs öz evinə yerləşdi. Təbii ki, bizim üçün çox üzücüydü. İsti yuvanı qışın günündə bir başqasına qoyub, gəlib bir başqasının evinə yerləşmək çox üzücüydü. Hətta indi xatırlayıram ki, yəni onlar o millət olaraq adətlərinə görə çox qışa hazırlıqlı olurlar.
zirzəmiləri dolu idi. Hətta qış üçün mürəbbələr, kompotlar, cürbəcür bağlanmış hazır qidalar var idi və bir müddət bizim kənddən gələn cəmaat onlara əl belə atmadı. Hətta içində yəni zəhər falan olduğunu belə düşünürdülər. Bir müddətdən sonra onu hər kəs istifadə etməyə başladı və təbii ki, onlar da istəmədən, onlar da könülsüz olaraq öz isti yuvalarını qoyub getmişdilər. Çox üzücü oldu. Yəni oradan ayrılmaq bir müddət üzücü oldu və həmin ilin düz ortası idi. Biz gəlib Bakıya çatdıq. Həmin il mən birinci sinifə getmədim. Yəni ilin ortası idi, heç bir sənət yox, sıxıntı, heç kəs yer bəyir olmamışdı deyə mən həmin il birinci sinifə getmədim və yenidən gələn ili məni birinci sinifə qoydular. Yəni bir il mən itirdim. Hətta o stresdən uzun müddət ayrıla bilməmişdim. Hələ ayrılmamışdım. İkinci dəfə birinci sinifə gedəndə 90-cı il hadisələrini yaşadım. Kəndimizi çox gözəl xatırlayıram. Orada doğulmuşam, orada büyümüşəm. 7 yaşım olmasına baxmayaraq bütün evləri, bütün kəndləri, bütün böyükləri, əmilərimi, qohumları, hər kəsi bir-bir adlarından xatırlayıram. Məktəb yadımdadır. Uşaq sayı az idi. Ortada peç yanırdı. Peçin sağ tərəfində 5-ci sinif, sol tərəfində biz 1-ci sinif idik. Rəhmətli Mahmud müəllim rus dili dərsi deyirdi bizə. Çox gözləyirdim ki, bizə rusca danışmağı öyrətsin. Yəni uzun saya bilim və çox təəssüf ki, 6-ya qədər bizə öyrətdi. Ondan sonra məlum hadisələr olduğu kimi yarımçıq qaldı. Daha sonra da şəhərə gələndə o müəllimləri, Güləbatın müəllimi, Mahmud müəllimi çox az-az görürdüm. Və xatirəmdə müəllim olaraq ilk onların siması qalmışdı. Oradakı məktəb qalmışdı. Oradakı yazılar, kitablar, çox təəssüf ki, o da 2 ay sürmüşdü. Sonra birinci sinifə getdim burada, amma yenə də mənim təsəvvürümdə ilk müəllim olaraq o müəllimləri xatırlayıram. Oxumaq deyərdim ki, bizim kəndin mi deyim, bizim bölgənin mi deyim, havasında, suyundaydı. Yəni bizə uşaqcan təhsil almağı, oxumağı kimsə aşılamırdı. Evdə belə heç xatırlamıram ki, böyüklərdən bizə kimsə uşaqlara oxumaq lazımdır, təhsil almaq lazımdır sözünü deməsin. Bu qandan gələn, yəni bizim gördüyümüz havasından, suyundan bir ənənə kimi artıq davam edirdi. Yəni böyüdüm, universitetə daxil oldum. Bakıda elə bir universitetdə bizim kəndimizdən, bizim rayonumuzdan, yəni idarəçilikdə, dekanda, rektorda, professorlardan kiminsə olmadığı bir yer yoxdur, bilirsiniz. Məktəbi 89-cu ildə Sumqayıtda məktəbə getdim. 90-cı ildə həmin hadisələri yaşadım. Və düşünürdüm ki, mən ümumiyyətlə birinci sinifi qurtarıb məktəbə davam edə bilməyəcəm o hadisələrdə. Yenə bir 4-5 ay yenə bizim birinci sinifimiz çox problemli oldu. Nəhayət ki, Sumqayıt şəhərində 99-cu ildə orta məktəbi bitirdim. Həmin ildə Azərbaycan Tibb Universitetinə, müalicə işi fakültəsinə ödənişli əsaslarla daxil oldum. 2006-cı ildə universiteti bitirmişəm. Hal-hazırda həkim işləyirəm. 10 ildir artıq Bakı şəhərində müxtəlif sektorlarda, dövlət müəssisələrində, özəl müəssisələrdə həkim işləyirəm. Bizim kənddən tanıdığım həkimlər çoxdur və onların bundan sonra sayının daha çox olmağını istəyirəm. Mən yenə də özümü oralı hesab edirəm. Düzdür, yəni deyim ki, mən inanıram ki, o torpaqlara qayıdacağım. Yalan olar. Bəlkə də olacaq, amma gec olacaq. Onu bizim övladlarımız, onu bizim nəvələrimiz görəcək. Amma günü bugün belə, xəyal da olsa deyirəm, o torpaqlar bizə qayıtsa, mən orada yəni ən öndə gedən, ən canlı fəda edən həkimlərdən olmağa razıyam. Yenə də mən oranın həkimi sayılıram, oranın yetişdirməsi sayılıram və istəyirəm ki, bizim bundan sonra gələn uşaqlar belə həmişə ən yüksək vəzifələrdə olsunlar, yaxşı təhsil alsınlar ki, 30 il, 50 il, 100 il keçsə belə kim soruşsa deyəcək ki, Krasnasel rayonu, Bəriyabad kəndindən, Qaraqoyunlu dərəsindənəm. Yəni bu 100 il keçsə belə dəyişməyəcək. Əfsanə xanım, hazırda sizi Qaravaylı cəmaatı görür, xüsusilə Bəriyabad Əmirxeyli cəmaatı görür.
Onlara başka hansı süreç sözlerini diyeriniz? Xeyir işlerde, şer işlerde mən onları görəndə çox fəxr edirəm. Yəni bəlkə də 10 ildən bir-birini görürəm, simaları, adları belə yadımdadır. Çox tez-tez görmək istəyərəm. Bu arzumdur ki, yəni insanda bir his yaranır. Yəni o qədər şəhər mühiti bizi uzaqlaşdırdı ki, bizdən sonra gələn uşaqlar hətta tanımırlar. Belə çox təəssüf ki. Sizin bu işiniz üçün de size çok minnettarlığımızı bildirirəm ki, bizi birləşdirir. Yani sosial şəbəkədə olsa belə, virtual olsa belə birləşdirir. Kimlərisə tanınmasına kömək edirsiniz. Mən birlik arzu edirəm. Her zaman bir olmağı, her zaman yani çətin günlərdə, xoş günlərdə, Qaraqoyunlu cəmaatının bir-birini dəstəkləməyini, bir-birinin yanında olmağını arzu edirəm. Ve bu yaxşıdır. Yani gördüğüm hadiselere göre şükürler olsun ki, yani bir xeyir şer meclisleri olanda, yani herkesin bir yerde olduğunu görmek ferehtir. Hatta mesela için neçe yıldır hastahanalarda işleyirim. Bizim zonadan bir hasta olsun, bir insanın problemi olsun, böyle herkes onun arkasındadır. Bu ferah vericidir. Xoş ümidlərlə, yəni arzu edək, biz görməsək belə bizim evlatlarımız bəlkə tarixdir. Nə zamansa biz o torpaqlara qayıdacağıq. Amma o torpaqlarda olmasaq, uzaqda olsaq belə biz hamımızı yenə o kənddə olmuş kimi hiss edək. Yəni mən deyək ki, Vali həmi, Paşa əmi deyəndə mən ilk öncə olağım kənddəki o evləri gözümün qarşısına gəlir. Yəni şəhərdə bəlkə də heç çoxun harada yaşadığını bilmirik. O insanların adı gələndə kənddəki onların evini gözümün önünə gətirirəm. Xoş ümidlərlə, hər birinə can sağlığı arzu edirəm. Dar günlərdə bir-birlərinə dəstək olsunlar.